bugün sizlere sinek meselesinin növlerinden olan kratifik say meselesini izah edeceğim. Hemen onu belirtmek istedim ki, bütün sürat meseleleri es beraberli BT üstü vasitəsindən əl olur. Buna da es gedilən yol, es sürat, T isə zaman. Geride kalan bütün sürat meselelerin hamısı bu üstü vasitəsində həll olunur. Sadəcə, hər bir meselelerinin kader meselesi olsun, vatan tümel meselesi olsun, çevrə üzrə hərəkət olsun, bunların hərəsinin özünə məxsus bir məntiqi var. Bugün de mən sizler için say ve kader meselesini əyani olarak praktik şekilde məntiqini izah edeceğim. İlk önce bizim bilmeli olduğumuz nüans neler var? Akıl ile hərəkət ve aklına karşı hərəkət. Akıl ile hərəkət dedikdə, dikkatle bakın, say, akıl. Mən necəm? Öldüm. Görsünüz mü? Boğazım durdu. Bunu sarsarım. Deməli, ilk öncə onu qeyd etmək istəyirəm ki, axın istiqamətində hərəkət gedişdə mən baxın axınla, sayla proqramına hərəkət edirəm. Sayla sinin-sinə hərəkət edirəm. Deməli, dostla sinin-sinə hərəkət etdirişdə sənin sürətin, gücün, qüvvətin neyinib? Artmış olur. Ona görə də axın istiqamətində hərəkət etdirəcək, mən getdirəcək sayda mənə köməklik etdiyi üçün sürətlər toplanır. Yəni, katerin sürəti ilə sayın sürəti toplanır. Əgər mən fikrimi dəyişib, saya qarşı hərəkət etmiş olsam, yəni sayla düşmənçilik etmiş olsam, nə edəcəm? Saya qarşı gəlirəm. Yəni, axının əksi istiqamətində hərəkət edirəm. Bu zaman, sayla düşmənçilik yaparanda, həmişə düşmənçilik yaparanda, sənin gücün, sürətin, qüvvətin nəyini azalmış olur. Bu zaman biz nəzərə alırıq ki, axının əksinə hərəkət etmişdə katerin sürəti azalmış olur. Yəni, axının əksinə sürət dedikdə katerin sürətindən sayın sürətini çıxmış olur. Müəllimlərin ən çox çətinlik çəkdiyi məqamlardan biri də sal məsələsidir. Və ünvanlı ilə sal nədir? Sal bildiyiniz taxta parçası. Yəni, salın sürəti olmur. Baxın, mən sayın kənarından bir taxta parçası götürsəm, bu sizin sal məsələsidir. Yəni, üstün sal. Və diqqətlə, sal haqqında bilməli olduğunuz nüans nədir? Mən salı axın istiqamətində atırsam, görsünüz ki, sal hərəkət edir. Deməli, salın sürəti yox idi. Onu hərəkətə gətirəcə bir vasitə, bir motor yoxdur. Bunu hərəkətə gətirən yalnız sayın özü olduğu üçün salın sürəti dedikdə sayın sürəti başa düşülür. Və digər məsələlər ondan ibarətdir ki, sal məsələsində, bax bu taxta parçası gördüyünüz sal məsələsidir. Saldır yəni. Mən bunu haqqında neyəcək sayın istiqamətində hərəkət salacaq. Deməli, buradan belə qərara gəldik ki, sal məsələsində nəyi bilmək? Axın istiqamətində hərəkət edir və salın sürəti dedikdə sayın sürəti başa çıxır. Və onu qeyd etmək istəyirəm ki, bizim növbəti mikroqruplarımız artıq fəaliyyətə başlayır. Qoşulmaq üçün ekranlarda nömrə görəcəksiniz, onunla əlaqə saxlaya bilərsiniz və aksiyon tədris mərkəbi olaraq da bu tədris ilində də biz yenə də MİQ sahəsində, abdiyə sahəsində öz sözümüzü deməyə gəlmişik. Hər birinizə uğurlar.